Kafkas Müslümanları İdarəsi tərəfindən koronavirus epidemiyasının qarşısının alınmasıyla bağlı olaraq ölkə ərazisində yerləşən bütün məscid və ziyarətgahlara tapşırıq və tövsiyələr müraciət edilir. Hazırda bu tapşırıq və tövsiyələr nədən ibarətdir? Təfərrüatları din xadimlərinin nəzərinə bütün Qafqazın şeyxi Hacı Allah Şükür Paşazadə təqdim edir. Azərbaycan dövləti və onun siyasətinin aparıcısı Heydər Əliyev cənablarının ulu öndərin davamçısı İlham Əliyev Allah Təala can sağlığı versin və biz onun bütün deyə bilərək ki, xalq üçün, cəmiyyət üçün Azərbaycan üçün apardığı siyasətini əlbəttə bəyənirik. O cümlədən dünyada Allah Təala həmişə bizim üçün bəzən imtihanlar göndərir. Bir Səfət dövrünün imtihanları keçəndə mən yenə də özümdən deyirəm, mən Allah rəhmət eləsin Şeyh Qudrəti oxuyanda gəlib çatdım, Cəmi Abbas kitabını oxuyurdum, gəlib çatdım həc babına çatanda dedi onu oxuma. Dedim, başa düşmədim, mən uşağam da indi o dövrdə dedi oxuma, indi Molla Barat da, Qiyas da bilər o dövrlər keçib. Dedi, o lazım deyil. Dedi, bugün buna ehtiyacı yoktur. Yani öyle olur ki o dövrde, Sevet dövründe Allah Teala bize haccın mefhumunun da hiç ne olduğunu biz bilmiyoruz. Hele haccın ne olduğunu, belki adam var ki okuyordu, haccın ne olduğunu bilmiyor. Ama sonraki gelip geldi, çattı. İnşallah bu günleri bu nimetlerden de biri odur ki Azerbaycan kalbi özünün istediliğini elde eledi. Ve bugün Azerbaycan ziyaretlere gidiyor, hacca gidiyor, Meşhed'e gidiyor, Kerbala'ya gidiyor. Bu özü de hele Allah Teala'nın büyük nimetleridir. Ama herden biz Müslümanlar ki gidiyor orada, o demirden yapışırız. Okşur bazen bizim özümüzde de günah var ki, bazen görsen ki Allah istedir bizi hem de o diğer sözlerle, o ki burada söz verir, İmam senin devrin yanında söz verildi ki, dayı eləmərəm, qaydandan sonra bu yaxşı işler görərəm, bu işleri görərəm. Allah'tan bizi istir, hərdən bir imtihan edersin ki, baxın görün bu adam qaydandan sonra da bu işi görəcək ya. Çünkü Allah'a bizim qalbimiz ayandır, əməllərimiz de dövr boyunca, hələ Peygamber dövründən və sonraki dövrlerde de hayatta bu imtihanlardan yani böyle hastalıklar olur, hücumlar olur, vabalar olur. Ve hele diye ki bu bir var ki vaba, bir var ki ikinci dünya muharebesi, ne kadar milyonlarla insanlar var, hamısı imtihandı. Ve bu imtihanlardan inşallah bizim halkımız, cemiyetimiz inşallah çıkıp ve bugün de diyebilirim ki bu imtihanlardan da biri, Allah Teala bize gönderdiği imtihanlardan biri, Müslüman için bu bir imtihandır. Baha göre ne tür özünü aparır? Bu da biridir, bu, onun adını koronavirüs diyen bir virüs gibi yayılır. Belli devletlerde yayılır, var. Ve bizim devletimizde üç neferin yoluktuğunu değiller. Ve bunun için de bütün ve bunun yoluxmaması için ve bunun genişlenmemesi için, bütün dünyaya yayılmama, yani Azerbaycan'a yayılmaması için bütün işler görülür Səhiyyə Naziri tarafından. Elbette ki, Prezident Hazretleri İlham Aliyev canavlarının hususi nəzarəti altında bu devam edilir. Hususi komisyonun yaratılması ve bu komisyaya en yüksek seviyeli insanların rehberliği etmesi şəxsən benim özümə dünənləri Ali Əsədov da zəng eləyib və məndən maraqlanıb Mustafayev bu komissiyanın rəhbəri kimi onunla danışmalarımız olub. Şahin Mustafayev başnazirin müavini, başnazir və ondan qabaqki günlərdə də onlar bizim işimizə qarışmırlar. Deyir, biz məktəblər bizimdir. Məktəb bizim sahəmizdir. İnstitutdir, tələbələrdir, uşaqlardır. Bu bizim sahəmizdir. Bunun üçün biz bəzi işləri görürük. Ve belli meseleleri kararlar kabul edilir, karar verebilir. Şeyh, ben soruştum ben neyine meleyim. Dedi şeyh bu senin özününde bir de ki cemaate, senin adamların cemaate yol gösterir, aksakallık edilir. Biz sana ne diyebilir? Biz senin tüm karar, senin özün gerek bu kararı kabul edilsen ve hem de senin adamların özü de
heç onlara deyilməməlidir, özləri qərar qəbul etməlidirlər. Və bu işdə dövlətə, xalqa, cəmiyyətə köməkli göstərməlidir. Ona görə də dövlət bütün şəraiti yaradır. Hətta o dərəcəyə qədər ki, eşitdilər ki, apteklərdə o ağız bağlayan nədir, o ağız maska yoxdur. Ona da hətta prezident, o boyda prezident, dövlətin prezidenti maskadan danışır. O dərəcədə diqqətə layiq olan belə bir insanların həyatının qorunması üçün layiqli iş görmək üçün bu addımları attı. Və mənim özümə də bu günləri heç kim deməyib, sizi mən yığım bura. Bu təklifi mən özüm eləmişim. Mübariz müəllimə də mən təklif eləmişim. Və burada yığılmaq üçün mənə məsləhət eləmişim başqa dini nümayəndələri ilə birlikdə. Çünki bu günləri məscidləri danışanda, məsciddə namazlardan danışanda, cəmaat namazından danışanda, kilsədəki o ibadatla fərqi yoxdur. Orada da cəmiyyət var. Yəni, sinagogda da var. Və başqa yerlərdə də var. Və ona görə də biz hamımız elə bil ki, necə deyərlər, bir gəminin sərnişinləriyik. Bunu ayrı-ayrı da, bu məzhəbi ayrı. Bu sünnidir, bu şiədir, bu xristiyandır, yahudir. Bunu ayıra bilmirik. Və biz bunlara da ayırmaq da istəmirik. Biz hamımız Azərbaycan vətəndaşı. Biz borcumuz Azərbaycan vətəndaşına, necə prezident həzrətləri və bilim də borcumuz, necə o qoruyur onun səhətini, bilim də borcumuz öz dindarlarımızın səviyyəsini, səhətini və ona baş verən hadisələri qabaqcadan qorumaq həm müsəlmanların borcudur, həm xristiyanların borcudur, həm yahudilərin borcudur. Yəni, burada gələndə hamısı, həm hudillər, həm başqa-başqa. Bu günləri sizin burada yığışmağınızda məqsəddir. Biz, bəzi adamlar bilirəm nəyi fikirləşirlər. Elə bilirlər ki, mən uzaqdan gəlirəm, deyəcəyim ki, məscidlər bağlansın. Yox. İnanın ki, mən bu məsələ danışanda, söhbət edəndə nə məscidlər, nə kilsələr bağlanmayacaq. Və bunun üçün də bir məqsəd yoxdur. Burada yığışmaqda bəzi adamlar bundan istifadə elə bilirlər ki, dinin azalması dinin üçün bu belə deyil. Ancə düşünməyən adamlar bunu fikirləşə bilərlər. Bizim məqsədimiz məscidlərdəki təmizliyə riayət etmək. Onsuz da Peyğəmbər əleyhissalam bizə bilim üçün danışır, təbibat və təmizlik saxlamaq, 5 dəfə namaz qılanda əlini yu, dəstəmazını al və bunların hamısını deyib və gigiyeni cəhətlərdən düzgün istifadə olunmaq üçün Peyğəmbər əleyhissalamın hədisləri çoxdur. Və taunlar vaxtında, taun vaxtında, xəstəlik vaxtında nə cür işlər aparılıb, nə cür yanaşılıb, dindarlar nə cür, bunlar hamısı var. Siz özünüz bunları cəmiyyətə, cəmaata danışan, deyən insanlarsınız. Ona görə də sizdən xahişimiz budur. Həqiqətən də bu xəstəlik bizim qonşuda indi gizlidir, İranda baş verən götürür, görürsən ki, çox böyük hadisələr, başlayan da ölümlərin qayıdır. Gürcistan da hətta var. İtaliyada bayaqları danışırdı. Mənim İtaliyada baş verən mən nə qədər ölümlər var. Ona görə də biz gərək, o deməkdir, bizdə yoxdur və bizdə sakit dəyər. Biz gərək hazır olmaq. Biz oraya gətirib çıxmasın ki, olsun. Biz elə-eləyək ki, heç olmasın. Və bizə ona görə də bir iş görməliyik. Bəzi adamlar burada var, mən eşitmişəm, bəzi mən din xadimlərimin özü deyib ki, mən gedərəm İmam Rıza Aleyhisselamın dəmirini tutaram, yalayaram və mən sağlam olaram, mənə heç bir mikrob təsir eləmək. Əlbəttə ki, biz Allah'a inanırıq, Peyğəmbərə inanırıq. İmam Hüseyin ziyarətinə, İmam Rıza ziyarətidir, Kəbədir, bunlar hamısı var. Bunlar daxili iman üçün, daxili təmizliyin, təmizləmə, ruhun təmizləmən üçündür. İmam Rıza aleyhissalam mikrob öldürmür. Ya da İmam Hüseyin aleyhissalam ruhu öldürmür. Onu gələ biz öldürək. Biz öz imanımızla, öz əqidəmizlə və ona görə də bəzi bizim dindarlarımız, mən bu duanı oxudum, mənə heç bir şey olmadı. Bu cür deyil. Siz hamınız bunu bilirsiniz ki, Allah-u Teala Quranda da buyurur ki, Euzubillahimineşşeytanirracim.
La talgu bi aidiyakum ile talgu. Ölür ölür talgu adam. Bunu deyir bize. Tapşırır, emreliyir. Ve bazı adamlar var bunu deyirler ki bəs, kimlerin dediğini deyir, böyle çefengendir deyirler. Böyle değil ama. Siz hamınız bunu meclislerde, muizelerinde demişsiniz ki Musa Aleyhisselam turu sineye hastalandı. Siz haberiniz var, bilirsiniz. Bunu hamınız demişsiniz. Gelen de Allah-u Teala'dan soruştu ki ben bana şafa verdi. Dedi git falan hekimden şafa dileyin. Yakışı. Bunu gösterici değil mi? Eğer peygambere yol gösterir ki git hekimden, git dermandan işte ben sana ruhu şafa veririm. Ama o da onu da göndermişim ki seni sağaltmak olsun. Ona göre de biz insanları ve o cemiyeti ki var bizim başımıza yanaşır. Məscidlərdə biraz təhlükə olduğuna görə təhlükə var. Müəyyən qədər, müəyyən bu dövrdə ki, məscid bu təhlükə keçənə qədər biz müəyyən qədər məhdudlaşdırmalıyıq və ehsanların verilməsi. Görünə çətindir. Mən dünəndən demişəm ki, burada ehsan nə qədər ki deyiblər, pula qabaqcadan, ki onlar daha deyiblər, onlar qoyun ehsanı versinlər, təzələri gələndə ehsanı götür. Orada bana zeng gelirler. Deyirler bana hedeliyirler. Sen mahkemeye verirsen. Ben ehsan vermek için sen koymursun. Şimdi gör ne kadar ne tür mesela bilim adamlarımız bu tür yanaş. Ona göre sizden karşım oldu ki siz bu meselelerde biraz ehsanlardır. Biraz öyle şey bunlar az olsun. İzma 30 neferden çok olan insanlar bir yerde yığışırsa orada tehlike. Ve bu tehlikeden kovulmak için, olmak için biz imkan dahilinde gelende herisi bir tesbih, cibindeki tesbihdir, başını koyandı, taşlamazı evindedir. Ben demirəm, imkan dahilinde evinde namaz var. Ben demirəm ki, sen hiç məcidde gelme. Ve bununla beraber məcidde olan din xadimleri ve o istifada eləməsin ki, bir böyle bir karar kabul edilir. Bunlar da məcidin ucunu bağlasınlar. Çıkıp otursunlar evlerinde. Bu o değil. Bundan alava, hala bundan daha çok, o daha çok mescitte olmalıdır. Mescitte oturmalıdır. Köveyli göstermelidir, yol göstermelidir. Ondan alava, bilim çetinliklerimiz, hayatta ölüm var. Yaz, soylarla elbette ki bazı adam vardı. Mesela hele baş nazir kimi, bunlar başkalar. Toylar vardı, toyları iptal edildi. Yani yası eləmək olmur, yası. Ama imkan kadar bu yas dövrlerde de gelip yat yerleri kursan, o paltarlar dilipeksi olmalı. Ve heç bir adam şikayet bir dene bir rayondan şikayet bir məsciddən gelse ki, beni geldim, həkim geldim, koymadı, bu yeri görmək koymadı, bu onun cazası olmalıdır. Onun cazası çekmelidir. Çünkü bu imkanı yok, buna kulağı asılmalı. Ona göre de burada bizim iştirakçılarımız var, burada iştirak edin. Biz de sizinle beraber, ben de hamısını buraya yığabilmərəm, sizi yığdım. Bir de ki, başka dini nümayəndələri ki, burada konfesiyalar ki, Azerbaycan'da yaşayırlar, onlar burada. Ve benimle beraber elbette ki, din-dövlət münasibətlerinde bu meselelerde düzün deyəndə ona baxan ve onu cavabdehli daşıyan açıq deyim. O da bizim Mübariz müəllim dövlət yanında bizim cavab verilmişdir. O da buradadır. Çok mühüm məsələdir. Ona göre de burada iştirak edilir. Ondan sonra biz de gör dövlət ne kadar bu məsələni vəsilinle görüşü mühüm sayır ki Profesör İbadullah Ağayev sanabları da bu çatmırı bugünkü gündə her yerde universitet, akademiya, her yerde çağırışlardır. Ama ben dedim ki bugün dindarlarla sen özün geleceksin. Bunun işçileri çok. Ama bu gelip özü burada gelmesi bu o demeydi ki onun da dine, dindarlara, bize olan hürmetinden ileri gelir.